yeni binalardan danışmışken başka bir problem de var binalarda. Çağırış problemi. Bəli. Onların kupça deyirlər el arasında sənəd problemi olur ve bundan hem o binalardan mənzil alan sakinler əziyyət çekir, həm də elə o sakinler əziyyət çekir. Yəni bunun ikinci əziyyət çəkəni yoxdur. Və almaq istəyənlər əziyyət çekir. Tərəddüd içində qalır ki, nə edək, necə alaq, alaq mı? Söz verilir, vədlər verilir, alırlar, sonra illərlə gözləyirlər, nəticə olmur. Bu məsələyə toxunmuşuq, həm sakinlər, həm iş adamları hamını danışdırmışıq. Görək məsələ ilə bağlı əməkdaşımız ortaya necə bir sujet hazırlayıb çıxarıb. Çoxdan almışsınız mənzili? Yox, təzə almışım. Təzə almışsınız. Bəs çıxarış yoxdur da, nə deyirlər, olacaq mı? Yox, çıxarış yox, heç hamıya saxta sənəd verirlər. İndi də hara şikayət edirik, nə edirik? Heç kim cavab vermir. Elə bir vaxt deyir ki, kimsə kimisə bu qədər pulunu ala, çöldə qoyur. Nə qədər pul vermiş ev alanda? 130 min. O qədər pul verib ev aldınız. Bəs niyə bir çıxarış tələb eləmədiniz həmin anda? Obşi binada çıxarış yoxdur. Paytaxtda onlarla, hətta deyərdim yüzlərlə belə yeni tikilən çox mərtəbəli bina var ki, buradan pul verib ev alan yüzlərlə, minlərlə vətəndaşlar öz mənzillərinə çıxarış ala bilmirlər və çıxarış ala bilməmələrinin də müxtəlif səbəbləri var. Siz evi buradan çoxdan mı almışsınız? Mən evi almışam, evi 5 il olar. Bəs evi alanda çıxarış nə vaxt veriləcək, dedilərmi? Onu necə dedilər? Dedilər ki, təbii ki, hamısını öz qaydasında deyirlər, amma bu bina elə bir problemli bir mənzili 3-4 dənə adama satıblar, o yiyəsini çəri basıblar, hələ proseslər gedir. Amma indi bu, deyə Maksim müəllim, deyə bu binanın sahibi bu qardaş. Deyirlər, siz bina sahibisiniz. Bu binada vətəndaşların çıxarış məsələsi, problemi var. Nə vaxt həllini tapacaq? Nəsə bir vaxt var mı bununla bağlı? Ümid eləyə bilərlər? Hələ ki, bəlli bir şey yoxdur. Çünki binada problem var. Ha, problem nədədir? Bir mənzil iki vətəndaşa satılıb. Kim satıb? Siz yoxsa? Xeyr. Bina sahibi siz deyirlər. Mən deyirəm. Biz 4 nəfər təsisçiyik. Tək mən deyiləm. Elə mi? Bəli. Yəni sizin o 3 nəfər başqa 3 nəfər satıb? Başqa 3 nəfər yox, başqa 1 nəfər satıb. Məhkəmədə ağır cinayətlərdə cinayət işi gedir. Sonra ondan sonra bəlli olur. O bir nəfərin səhvinə görə indi hamı əziyyət çəkməlidir. Şirkətin direktoru, bir də təsisçinin biri. Ona görə hələ ki belədir vəziyyət bizdə. Elə mi? Bakı şəhərində çox sayda çıxarış ala bilməyən çox mənzilli yaşayış binaları var ki, bugün onun fəsadları göz önündədir. Orada yaşayan vətəndaşlar illərdir ki, öz evinə çıxarış almaması ilə bərabər həmçinin evə qeydiyyata düşə bilmirlər və yaxud həmin mənzillər bank birikmətinə çevrilər ki, ipoteka yolu ilə satıla bilmir. Ekspertlər deyir ki, bəzi tikililərdə çıxarışların verilməməsinin əsas səbəbi həmin binaların tikintisi zamanı qanunvericiliyin tələblərinə riayət edilməməsi və layihədən kənara çıxılmasıdır. Bu da öz növbəsində gələcəkdə binaların istismara qəbul edilməsində çətinliklər yaradır. İstismara qəbul edilmədikdə də həmin binalardakı mənzillərə dair mülkiyyət hüquqlarının dövlət qeydiyyatına alınması mümkün olmur. Əgər bugün hansısa tikinti şirkətinin layihədən kənar inşa etdiyi bir problemə görə vətəndaşlar çıxarışla təmin ola bilmir və yaxud bir mənzil bir neçə nəfərə satılırsa, bu təbii ki, bu vətəndaşın yox, həmin sahəyə nəzarət edən dövlət qurumlarının öhdəsinə düşən bir məsələdir ki, onların nəzarətindən kənar qalmış bir problemə görə bugün həm dövlət büdcəsi vergilərdən yararlana bilmir, həmsinin orada yaşayan vətəndaşlar illərdir ki, düşdükləri problemlərdən çıxış yolu tapa bilmirlər. 2019-cu ildə Prezident İlham Əliyev bəzi çox mənzilli binaların istismarına icazə verilməsinin sadələşdirilməsi haqqında fərman imzaladı. Fərmanın icrası nəticəsində 46.235 mənzil üzrə hüquqlar dövlət qeydiyyatına alınmışdır. Bəli, məhz bu fərmanın icrası nəticəsində. Amma hələ də növbənin onlara çatacağını, illərlə yaşadığı mənzilə çıxarış alacağını gözləyən minlərlə vətəndaş var. Qeyd edək ki, bugün çıxarış ala bilməyən yeni tikilən binaların böyük əksəriyyətinin paytaxtın yeni yasamal ərazisində olduğu bildirilir. Hər binada da təxminən 100 və daha çox mənzilin olduğunu nəzərə alsaq, bugün paytaxtda çıxarışı olmayan mənzil sayı 10 minlərlə ölçülə bilər.